Kobra ləqəbli polkovnik leytenant Xeyrullah İbrahimov. Öncə bir övlad kimi necə övlad idi? Çox diqqətli, çox qayğıkeş, böyüyə, kiçiyə hörmət edən, ananın, atanın qədrini bilən, qohumları hərəni öz yerində hörmətini saxlayan, vətənin sevən, xalqını sevən, dövlətini sevən bir oğul idi. 1971-ci ildə Bakı şəhərində anadan olmuşdur. Ximelnitski adına Ali Artilleri Məktəbini 92-ci ildə bitirdi və o, yaxşı oxuduğuna görə qırmızı diplomla, diplomu da buradadır. Onu orada saxlamaq istəyirdilər. Lakin həmin müddətdə, yəni Azərbaycanda artıq müharibə başlayırdı. O səbəbdən o, Ukraynada qalmadı və vətənini qorumaq üçün Azərbaycana gəldi. İlk işi divizyon komandiri olub. Ali qiymətlərlə bitirdiyinə görə onun mayor vəzifəsini ona vermişdilər. Amma leytenant idi. Həmin ili en saylı hərbi hissədə oldu və Qubadlı, Zəngilan, Füzuli rayonlarında döyüşüb. Müharibənin qurtarmağına az qalmış Füzuli rayonunun Seyid Əhmədli kəndində yaralanıb. Şəhid olandan sonra bilmişik ki, sənədlərlə ki, mənim oğlum yaralanıb, bu cür böyük bir işi atadan, anadan gizlədib bizə dərd verməmək üçün. Bura gəldi, göndərdilər onu Gəncəyə, en salih hərbi hissəyə. Orada onun işini həqiqətən qiymətləndirdilər. Ulu öndərimiz Heydər Əliyev həmin hərbi hissəyə getdi. Özü şəxsən mənim oğluma qulluqda fərqlənmə medalı təltif elədi. Onların dialoqu olmuşdu? Onların birlikdə 11 dəqiqə dialoq olub. Nə danışdılar orada? Ona mən ümumi nə danışdıqlarını bilmirəm, amma iki sözü özü edə söyləyib. Ona sual verib ki, oğlum haralısan? Cavabında deyib ki, mən Azərbaycanlıyam. Deyib, mən bu sualı sənə verdim, bu cavabı da gözləyirdim. Keçmiş hərbi nazir də orada olub və ona söyləyib ki, bu oğlanla müğayət ol. Gələcəyin Əliyağa Şirinskisidir. Bunları mən bilirəm. Qalan dəqiqələrdə nə danışıblar, onu bilmirəm. Mənim oğlumun qiymətini çox yaxşı verirdi, çox düzgün dəyərləndirirdi. Təsəvvür edin ki, müharibəyə qədər mənim oğluma 17 medalı olub. Heç mən onların tamam adlarını bilmirəm. O, əskərlərə qarşı çox qayğıkeş olub. Tələbkarlığı zabitlərə qarşı olub. Çox az müddət divizyon komandiri işləyib. Bir neçə müddət sonra komandir mavini, sonra hərbi hissə komandiri, sonra hərbi hissə komandiri işləyə-işləyə həmin ərazinin artilleri rəisi olub. Mənim dediyim deyil, yəni ki, onu tanıyanların, yəni bu işi bilənlərin fikridir ki, ikinci belə artillerisi olmayıbdı. Onu da qeyd edeyim ki, onun həyat yoldaşı özündən 4 ay qabaq xərçəngdən rəhmətə gedib. Qanımız qara, əhvalsız günlərimiz idi. O gəldi, dedi, ana, mən müharibəyə gedirəm, mən çox pis oldum. Dedim ki, mən o yaşda deyiləm, sən uşaqları və yiyə çıxın, məni bəlkə də işitməzlər, nə olar, getmə. Mən bir ana kimi başa düşürəm ki, vətəni qorumaq lazımdır, vətən tək bizim deyil, hamınındır. Amma eyni zamanda da mənim gücüm daxilində deyildi onun balalarına baxmaq. Dedi ki, ana, mən onları elə tərbiyə eləmişəm ki, səni incitməyəcəklər. Doğrudan da elə olub. Məni incitməyiblər. Gedirik qazmaqlara. Qazmaq. Növlədi qazmaq. Lahıç gəl. Ne görüyor onlarda, nə var? Nə qədər yalvardım, alınmadı, getdi müharibəyə. İlk getdiyi yer Tərtər rayonu oldu. Oradan mənə zəng elədi. Dedi ki, ana, mən gəldim bura. Bəs məni burada komandirlər, generallar çox yaxşı qarşıladılar. Orada artıq atış vaxtına az qalınmış. Düşmənin, yəni mövqelərin artıq tamamlayıblar, indi artilleri atışı olmalıdır. Oğlum, deyib, icazə verin, mən artilleri silahlarını yoxlayım. İcazə veriblər, baxıb, lazım olan koordinatları düzəldib və atış olub sərrast zərbə ilə kütləvi ermənin texnikasını və özlərini məhv eləyib. Füzuliyə göndərdilər.
Füzuliyə gedəndən bir gün sonra onun əmri verildi. Bakı Korpusunun artilleri rəisi. Füzulidə, Zəngilan, Xocavənd, Qubadlı, bir də axırıncı Şuşa uğrunda döyüşdə şəhid oldu. Şəhid olandan sonra ona Şuşa, Qubadlı, Zəngilan, Xocavənd uğrunda medallar və Azərbaycan bayrağı ordeni verilib dövlətimiz tərəfindən. Siz hər gün danışa bilirdiniz ondan? Yəni, əlaqə saxlaya bilirdiniz? Hər gün mümkün deyildi danışmaq. Siz ən son nə vaxt danışmışdınız? Oktyabrın 26-sı onun oğlunun ad günü idi. Ondan 2 gün qabaq, 24-də danışmışdım. Hər zaman mənə deyirdi ki, ana, mən artilleristəm, düşməndən çox uzaqda oluram, 30 kilometr geridə oluram. Düşmən məni vura bilməz, yəni ki, mən Qarabağda olmuram. Mən o qədər arxain idim. Mən elə bilirdim ki, mənim oğlumu kimsə vura bilməz. Mən heç, inanın mənə narahatlıq keçirtmirdim. Deyirdim ki, o qədər işinə həssasdır ki, yəni işini biləndir. Yəni, bir, həm də sizi rahatlaşdırırdı. Həm komandir kimi o qabaqda durmur da, yəni koordinatları təyin eləyir, qabaqda durmur. Bu cür mən arxain idim. Amma ayın 26-sı günü oğlunun ad günü idi. Anası da təzə rəhmətə gedib, qızım dedi ki, ana, gəl bizə, bunlar ad günü keçirdən deyirlər də analarına görə. Mən burada tort zad edeyim, süfr edeyim, bəlkə uşağın ad günü qeyd edeyim. Ayın 26-sıdır, saat gündüz 12-dir. Deyirəm ki, o çox diqqətçilikdir, hər kəsə qarşı. Deyirəm, heç uşağa zəng eləyib təbrik eləmir atası. Saat artıq 8-9 idi. Artıq mən başa düşdüm ki, xeyr ola yoxdur. Qızıma dedim, yoxdur, xeyr ola. O çox diqqətli idi. Onlara zəng vurmasa, demək, xeyr ola yoxdur. Demək, saat 12-də şəhid olur. Müzik 26-sı günü, oğlunun adı günündə şəhid olur. Uşağa necə verdiniz xəbər? Uşaqlar necə olarlar? Qız indiyə həmin qədər... Həmin gün vermədi zədini. Yenə oğlan bir təhər kişi kimi özünü tuturdu. Qız indiyə qədər yemir, gücünə, bəlana ona bir gün ərzində bir dənə konfetlə, nə ilə özünü idarə edir ki, qardaşına baxa bilmək üçün o da. Sizin ölüm xəbərini kimdən aldınız, necə aldınız? Vallahi mən həmin günü qızım gildiydim, xəbər eləyiblər də dövlət tərəfindən evə, mənə də gəldi qardaşım ki, yaralanıb. Mən inanmadım, mən artıq dərk eləmişdim ki, yoxdur. Həmin vaxtda yəni, huşunu itirəcək qədər ürəyim gedib. Şəhid anaları ilə, şəhid ataları ilə görüşürəm, yəni onların... Demək olar, hamısı həmin anı hiss eləyirlər. Ya hiss eləyirlər, ya nəsə bir... Mən hiss elədim. Onu deyirəm də, ya... O günə qədər mən inanmırdım. Maraqlısı bir siz nədir? Bu, bəzi bizim olub da döyüşçülərimiz, hansı ki, məsələn, son döyüşdə də oldu. Əvvəlki, birinci Qarabağ müharibəsində də olmuşdu belə bir şey ki, düşmən, belə loru dillə desə, başına pul qoyur. O mənim oğlumdur. Mənim oğluma Kobra ləqəbi qoyublar. Özü Azərbaycanda qoyulmayıb ona. Onu ermənilər qoyub Kobra ləqəbin. Birinci müharibədə artıq o ləqəb ona qoyulmuşdu. 1 milyon da pul ayırmışdılar başına. İkinci müharibə mənim oğlum şəhid olandan sonra ermənilər telefonda baxır uşaqlar, gəlin baxır. Orada yazmışdılar ki, nakanista unçitojli kobro. Nəhayət mövqələdik kobro. Hə, amma hədsiz güclü artillerist idi. Papağın ucuna mövqeyi təyin edirdi. Hər kəs onu bilir. Qələbəni oğlunuzun qanı yerdə qalmadı kimi hesab edirsinizmi? Sözsüz ki, mən evdə gözü yaşlı hər an. Bir də gördüm ki, küçədə gecə yarıdır. Musiqi səsləri gəlir, axınla insanlar gəlir, özü bizim bloka girirlər. Qapını döydülər, qapını açdıq, gəldilər mənim əlim öpməyə, ana, gözlərin aydın olsun, qələbə çaldıq. Mən bunu hər an deyirəm, mənim bir gözüm ağladı, bir gözüm sevindi. Sevindim ki, vətənim xilas oldu, xalqım qurtuldu. Amma ağlayırdım ona görə ki, kaş mənim balam da bu qələbəni görəydi. Yuxuda görmüşsünüz onu?
çox az görürəm. Bir dəfə təzə rəhmətə getmişdi. Neynirdim, məni yuxu tutmurdu. Dedim ki, ay Allah, mənə bir 10 dəqiqə yuxu gələydi də, mən çox pis eləyirdim özümü. İnanın mənə, yuxu idi, aşkar idi, bilmirəm. Elə bir ki, qapı açıldı, girdi içəri, gəldi mənim yanımda uzandı, əlin qoydu belə üstümə. Yəqin yuxu olardı. Onu ilə məni yuxu tutdu, bir də səhər 11-də ayıldım, gördüm ki, yatmışammış. Bu cür görmüşəm. Sonra bir dəfə də dedi ki, ay ana, nə istəyirsən? Şəhid oldum da, ağlama. Ümumiyyətlə, insan kimi ölümlə qorxan deyildi, çox cəsur idi. Hər ana evladını qəhrəman kimi görür. Amma mən çox real adamam. Heç vaxt olmayan şeyi özümdən, necə deyim, öz gözümdə ucatmaram. Mən olanını deyirəm. Mənim oğlum kimi oğulların gerisinə çox tək-tək gələr. Çox tək-tək. Onun təkrarı inanmıram bir də olsun.